Hayır. Demeli bugün söz verdiğim kimi berabersizlikler mevzusunu izah edeceğim. Sadece 15 sualdı. İstiyorum ki 15 sualın üzerinden mevzunun daha derin hisselerine tokunun. Demek olar 70 faizini izah ederdim. Daha doğrusu belə deyək ki, buraxılış tipli suallar kimi nəzərə götürsəz daha yaxşıdır. Blokçun deyil. Blokçun daha çətin səviyyəli suallar olur. Birinci sual, sualları da hatırladım ki, Instagram səhifəmizdə var. Birinci sual, 5x üstə gəlinsin 9, kiçikdə x üstə gəlinsin 19 bərabərsizliyinin ən böyük tam həlli. Tənliyi necə həll edirdik? Tənliyi həll edəndə məhsullar bir yanda olurdu, məlumlar bir yanda. Məhsul x-a deyirdik, məlumlar isə x olmayanlara. Ona görə bu x-i keçirdirəm 5x-in yanına. 5x-dan x-i çıxaram, eləyər 4x. Niyə görə çıxdım? Çünki qabaqda toplama var. Sol tərəfə keçirəndə bərabərsizliyin sağına və soluna keçirəndə həmin ədədlərin işarəsi dəyişir. Kiçikdir. 19-dan bu 9-u çıxaram. Burada toplama da bu tərəfə keçirəndə çıxma olacaq. 19-dan 9-u çıxaram, eləyər 10. Buradan da alaram ki, 4 ile x'in arasında vurma olduğuna göre 4'ü yine berabersizlikten sağ tarafa geçirende bölme olar. Buradan alınar ki, x kiçikti 2 tam onda 5. İndi fikir verin, 2 tam onda 5'ten kiçik en büyük tam həllini soruşur. Bu ədəd oxudu, bu 2 tam onda 5'imiz olsun. Bu 2 olar, təbii ki bu 1 olar, burada 0 olar ve mənfiye doğru gedər. Mən almışam ki, 2 tam onda 5'ten kiçik not en büyük tam həll. 2 tam onda 5'ten bərabərsizliyin ən böyük tam həlli. 2 tam onda 5'dən kiçik ən böyük tam həll neçə olar? Tamdan söhbət gedirsə təbii ki 2-ni seçərik. Cavab Y variantı. İkinci sualda burada asan variantı verilib. Mən onu biraz toplanmasının, çıxılmasının, vurulmasının, bölünməsini də izah eləyəcəm. Əgər bizə 2 dənə bərabərsizlik verilibsə Y, burada 10. 2 tane bərabərsizlik verilibsə, X üstə gəl Y deyirsən necə edirik? Sol tərəfdə duranlarla sağ tərəfdə duranları toplayıram. Mənfi 10 üstünə mənfi 2 gələrəm, eləyər mənfi 12. 8-in üstünə 10 gələrəm, 18. Mənfi müsbəti toplamağı necə yadda saxlayırdıq? 2 tane qayda var mənfi müsbəti toplamaq üçün. Əgər ədədlərin hər ikisi mənfidirsə, toplayıb qabağa mənfi yazıram. Konspekt kimi burada yazım. Məsələn, mənfi 4 çıxılsın 3. Bərabər edir mənfi 7-yə. Əgər ədədlərin hər ikisi mənfidirsə, toplayıb qabağa mənfi yazıram. Yox, əgər ədədlərin biri mənfi, biri müsbətdirsə, çıxıram 4-dən 3-ü 1-i və böyüyün işarəsi yazıram mənfi 1. Yəni sonda bütün mənfi müsbəti həll edəndə buna gəlib çıxır. Bu ikisini bilsəz, o deməkdir ki, mənfi müsbəti mənimsəmişsiniz. İndi gəlirəm çıxıram. Mənə verilən suala. X plus Y'ı tapdım. Mənfi 12 ilə 18 arasında. Bu da cavab A variantı olur. Biz yadımızda saxlayaq ki, X üstə gəl Y'ı da soruşsa eyni qayda ilə gedirəm. X vurulsun Y'ı da soruşanda eyni qayda ilə gedirəm. Vurulsun deyəndə mənfi 10-u vuraram mənfi 2-yə, 20-yə. 8-i 10-a vuraram, eləyər 80. Deməli, bu hasil 20 ilə 80-in arasında yerləşəcək. Bu, okey. Bunu bildik. Bunu qoyduq bir qırağa. Amma, nidalı bir cümləmiz gəlir ki, bunu yadımızda saxlayırıq. Yox, əgər mənə desəydi ki, x minus y-ı qiymətləndirmək lazımdır, bunda uşaq çarpaz istifadə edəcəkdim. Fikir verin, çarpaz. Belə. X minus y-ı uşaq belə qiymətləndirəcəkdim. X minus y-ı mənfi 10-dan 10-u çıxardım, eləyərdim mənfi 20. 8-dən mənfi 2-ni çıxardım, eləyərdim 10. Bax, 8 çıxılsın mənfi 2. 2 mənfi bir-biri müsbət eləyər. Sonra bölünməsində də eynidir. Bölünməyə də nida kimi baxırıq. Mənfi 10-u 10-a bölərəm, eləyər mənfi 1. 8-i mənfi 2-yə bölərəm, eləyər 4. Aydında deməli belə. Buna bir nida kimi baxıb yadımızda saxlayırıq. Növbəti suala baxaq. Modul bərabərsizlikdir. Modul bərabərsizliyi dediyim kimi 2 cürə həll edirdik. Yəni, x minus y 2 kiçikdir 6. Əgər burada kiçik də 6 olurdusa, dediyim bu 2 üsulla gedirik. X minus 2 kiçikdir 6-dan. X minus 2 böyükdür mənfi 6-dan. Buradan x kiçikdir 6-nın üstünə 2 gələrəm 8. Buradan x böyükdür mənfi 6-nın üstünə 2 gələrəm mənfi 4. Deməli, bərabərsizliyimizin həlli olar mənfi 4-dən 8 yazıram. 8-dən kiçikdir. Kiçik deyirsə, sol tərəfə gəlirəm. Mənfi 4-dən böyükdür. Hər ikisinin kəsişməsini götürürük, elə deyil. Mənfi 4-dən 8 olar cavab. Mənfi 4-dən 8. Bizə burada nə soruşur? Bərabərsizliyinin həlli olan tam ədədlərin sayını tapın. Mənfi 4 ilə 8 arasındakı tam ədədlərin sayını taparıq. Burada nə mənfi 4-ü almır, nə də ki 8-i almır.
Menfi 4 olar menfi 3, menfi 2, menfi 1, 0, 1, 2, 3, 4, 5, 6, 7 dene. Yine fikir verin. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 dene. Bunun size asan bir kaydasını deyim. Yani olabilir ki burada 76 olsun, ne bileyim burada 1 olsun. Oturup olarak hamısını sayan değilsiniz ki tabii ki. Böyle bir interval verilirse aralarındaki ədədlərin sayını soruşsa ne inirsiniz? İkinciden birincini çıxırsınız ve bir dənə də biri çıxırsınız. 28'in üstüne 4 gələrəm 12, 12'dən 1 çıxaram 11 dənə. Yani kısa qayda budur. Bunun düsturu budur. Eğer belə bu gördünüz ki bu yadınızda kalmayıp ədədlər bir-birinə yaxın olarsa belə hesablaya bilərsiniz. Ümid edirəm ki başa düşdü bunu. Növbəti sual. 4 nömrəli sualda sistem bərabərsizlik verilib. Yəni x bölünsün 2 minus x bölünsün 3 böyükdür bərabərdir 1 2 x minus 3 kiçikdir bərabərdir 13. Bərabərsizliklər sistemdə ödəyən tam ədədlərin cəmini soruşur. Mən həmişə şagirdlərimə deyirəm ki, kəsirdən heç birimizin xoşu gəlmədiyinə görə 2-yə və 3-ə əkob olaraq 6-ya vuraram. Yəni hər ikisinə bölünən ədəd. 6-ya vuraram, amma bu tərəfi yaddan çıxarmalıq, bunu da vurarıq 6-ya. Adətən şagirdlər onu yaddan çıxardır. 6-nı 2-yə bölərəm 3, 3-ü x-a vuraram 3x minus 6-nı 3-ə bölərəm 2, 2-ni x-a vuraram yenə 2x böyükdür bərabərdir 1-i 6-ya vuraram 6. Mötərizəni açaq 2-ni x-a vuraram 2x, 2-ni 3-ə vuraram 6, kiçikdir, bərabərdir 13. Bu sistemi həll eləyik. 3x-dan 2x çıxanda qalar x böyükdür, bərabərdir 6. Buradan 6-nı bu tərəfə keçirərəm, eləyər qoy yazım. 2x kiçikdir, bərabərdir 19. Yenə yazım, x böyükdür, bərabərdir 6-dan. Buradan x kiçikdir, bərabərdir 19-u 2-yə bölərəm, eləyər 9, tamam da 5. İndi fikir verin, yenə ədəd oxu çəkək. Bu 6 nöqtəmiz olar, bu 9 tam 10 da 5. Bunların arasında yerləşən 7, 8, 9-dur. 6-dan böyük deyir. Böyük deyirsə sağ tərəfə getdim. Fikir verin sonsuzluğa qədər. 9 tam 10 da 5-dən kiçikdir. Hər ikisinin kəsişməsi 6 ilə 9 tam 10 da 5 olar. Mənə ödəyən tam ədədlərin cəmini soruşur. Bu bərabərsizliyi ödəyən tam ədədlərin cəmini soruşur. Fikir verin 6-nı alır. Hardan bildim alır? Bu işarəyə görə. Yox, əgər bu işarə olmasaydı 6-nı götürməyəcəydim. 6-nı o işarəyə görə götürürəm. 7-ni də götürürəm. 8-ə götürürəm. 9-u da götürürəm. Bunların cəmini soruşur. 13 üstə gəl 17 eləyər 30. Sonra kvadrat bərabərsizlikdir. Kvadrat bərabərsizlik veriləndə demişdik ki, onda ilk növbədə diskriminant tapmaq lazımdır. Yazaq. X-in kvadratı minus 2x minus 3 kiçikdir, bərabərdir 0. Bərabərsizliyini, natural həllərinin cəmini tapmaq lazımdır. Deməli, diskriminantla da tapa bilərik bunu, viyyətlə da tapa bilərik. Burada viyyətə görə tənliyin köklərinin cəmi əks işarə ilə ikinci həddə bərabər olar. Hasili isə üçüncüyə bərabər olar, yəni S-yə. Diskriminantla tapmaq istəmirəm, ümid edirəm ki, hamımız bilirik. İndi məntiqcə fikirləşsək ki, o hansı ədəddir ki, onların cəmi 2-yə bərabərdir, hasili isə mənfi 3-dür. Belə yadda saxlayırıq ki, hasil mənfi ədəddirsə, deməli bu ədədlərdən biri mənfi, biri müsbətdir. Bəs hansı mənfi, hansı müsbətdir? Yadımızda saxlayırıq ki, əgər cəm müsbət ədəddirsə, deməli kiçik mənfidir. Onda 1 ilə 3-ün hasili 3 eləyər. Onda 1 eləyər mənfi 1, 1 eləyər 3. Mənfi 1-i 3-ə vuraram. Mənfi 3, mənfi 1-in üstünə 3 gələrəm 2. Aha, bu ədədləri tapdım. Buna x1 deyək, buna x2 deyək. İndi interval çəkək. Mənfi 1-i də qeyd eləyək, 3-ü də qeyd eləyək. İntervalları bölək, bu mütləqdir. Fərz eləyin ki, burada qoymuşam. Mənfi 1 ilə 3 aralığından bura versəm 0. 0 versəm, bunlar 0-a gedər, qalar mənfi 3. Cavab oldu mənfi. Müsbət olar, yəqin burada müsbət. Ədədlər versəz, görsəz, görəcəksiniz ki, müsbət olub. Buradan mənfi 2 versəz, buradan 4 versəz, müsbət olacaq. Mənə deyir, kiçikdir 0 aralığını tap. Kiçikdir, yəni mənfi olan aralığı tap deyir. Mənfi olan aralığımız hansıdır? Mənfi 1 ilə 3-dür. Özə fikir versək, hər ikisini alır. Hardan bildim, yəni altından xətt var ona görə. Bərabərsizliyinin natural həllərinin cəmini tapın deyir. Mənfi 1-dən 3-ə kimi natural həllərinin cəmi mənfi 1, 1, 2, 1 də 3. Təbii ki, mənfi 1-dən müsbət 1 sıfıra gedər. 2-nin üstünə 3 qalar 5. 6 nömrəli suala baxaq.
Bu bərabərsizliyini ödəməyən ən böyük tam ədəd x-in kvadratı -8 x plus 12 böyükdür 0. Bərabərsizliyini ödəməyən ən böyük tam ədəd. Yenə bir yetə tətbiq eləyək. Tənliyin köklərinin cəmi x işarı ilə ikinci həddə bərabər olar. Hasili isə üçüncüyə bərabər olar. Buradan görünür ki, hələ 6 ilə 2-dir. Ədəd oxunda qeyd eləyək 6 ilə 2-ni. Bu 2-miz olar, bu 6-mız olar. 2-dən sol tərəfdə bağışlayın. 2-dən sol tərəfdə bir dənə ədəd götürək, 0 götürün. Bura 0 versəm bunlar müsbət olar. 2-lə 7 versəm 49, 56 burada. Oy, 49, 7 verdim də 56. Bu da eləyər. 7 müsbətdir burada. Buradan 4 versək mənfi olacaq. Mənə deyir ki, mənə fikir verin böyükdür 0-ı soruşur. Böyükdür 0 olsa bərabərsizliyimizin həlli olar mənfi sonsuzluqdan 2-yə birləşsin 6 müsbət sonsuzluq. Fikir verin 2-ni də almır 6-ını da. Alsaydı belə kvadrat mötərizə qoyacaqdım. Amma mənə deyir ki, bərabərsizliyini ödəməyən ən böyük tam ədəd. Bu bərabərsizliyini ödəməyən, yəni bərabərsizliyin həlli olmayan aralıq hansıdır? Təbii ki, 2 ilə 6, çünki mənfidir orada. Bu aralığa daxil olan ən böyük tam ədəd hansıdır? Təbii ki, 5. 6-ını alsaydı 6 yazacaqdım, amma 6-ını almır. 7 nömrəli suala baxın. X minus 3'ün kvadratı bölünsün. X minus 4, X minus 10, kiçikdir, bərabərdir, 0. Tam həllərinin sayını tapmaq lazımdır. Əgər bərabərsizliyinin sağ tərəfində 0 varsa, bu bərabərsizlik yazdığım bu bərabərsizliklə eyni güclüdür. Sağ tərəfində 0 varsa. Amma, bunun amması var, nidası var bunun. Nidası nədir? 2 dənə nidası var özdə bunun. X minus 3-ün kvadratı çöldə nəsə olur? Bilmirəm. X minus 3-ün kvadratı onsuz da müsbətdir. Müsbət olduğuna görə bu ifadəyə baxmıram. Buna baxmıram. İndi getdi. Gələrəm bu ifadəyə. Və bir yandan da bunlar məxrəcdə olduğuna görə 4-lə onu almır. Nə olsun ki, burada bərabər işarəsi var. Bu tənliyin sıfırını tapıram, bunun da, bunun da. Bunu sıfıra çevirən qiymət 4-dür, bunu sıfıra çevirən qiymət 10-dur. İndi yenə interval qeyd edirəm. Qeyd elədim. 4-dən sol tərəfdən bir dənə ədəd götürürəm. 4-dən sol tərəfdə bir dənə sıfır götürsəm, eləyər müsbət. Niyə görə? Bu da mənfi. Bu da mənfi. Mənfini mənfiyə vuraram, müsbət. 11 götürsəm, bu da müsbət eləyər. Mənfi olan aralıq buralar. Bərabərsizliyinin tam həllərinin sayını tapın. 4-ü də almır. Baxmayaraq ki, bərabərdir işarəsi var. Amma 4-ü almır. Baxın, qaralanmış nöqtə yoxdur burada. Boş nöqtə var. Çünki məxrəc sıfıra bərabər ola bilməz. 4-ü də almır. 10-u da almır. Onda bu aralığa daxil olan tam ədədlər hansılar olar? 5, 6, 7, 8, 9. Tam həllərinin sayınıdır 5 dənə. Bu getdi. Növbəti suala baxaq. 8-ə. 14, x minus 5, kiçikdir, mənfi 2. Necə eləyirik? Mənfi 2-ni keçirirəm bu tərəfə. Keçirəndə bayaqları dediyimiz kimi necə olar? Üstə gəl 2 olar, kiçikdir, 0 olar. Bunun məxrəcinə 1 kimi baxsam, ortaq məxrəc olar bunlara x minus 5. X, surətdə də bunu çarpaz vurub yazırdıq belə. Elədir. 14-ü 1-ə vurardım. 14, x minus 5-i 2-yə vurardım. Üstə gəlinsin. 2-ni x-ə vurardım. 2x, 2-ni mənfi 5-ə vurardım. 10. Kiçikdir 0. İndi yazıram. 14-dən 10-u çıxaram. Eləyər 4. Üstə gəlinsin. 2x bölünsün. X minus 5. Bir axıq dediyimiz kimi, əgər bərabərsizliyin sağ tərəfində 0 varsa, bu bərabərsizlik. Buradan da fikir verin, 2-ni mötərizə xaricinə çıxardıram. Qalır 2 plus x. X minus 5, kiçikdə 0. Deməli, bu bərabərsizlik, bu bərabərsizliklə eyni güclüdür. Amma 5-i almır da. Məxrəc çünki 0 ola bilməz. İndi hər x mötərizənin sıfırlarını qeyd eləmək lazımdır. Birincinin 0-ı eləyər mənfi 2, ikincinin 0-ı eləyər 5. Ədəd oxunda qeyd eləyirəm. Əslində, bu 2-ni də almır, çünki burada bərabər işarəsi yoxdur. Mənfi 2 ilə 5-i qeyd eləyərəm.
Burada bağışlayın, müsbət 5'dir. Mənfi 2 ilə 5 aralığından bir dənə 0 götürüb versən bura, bu müsbət olar, bu mənfi. Müsbəti mənfiyə vuranda mənfi olar. Böyük ehtimal bura müsbət olacaq. Mənfi 3 qoysam, bəli, bura müsbət olacaq. 6 qoysam, burada müsbət olacaq. Mənə deyir ki, kiçikdir 0 aralığını. Tap, kiçikdir, yəni mənfi olan aralığı. Mənfi olan aralığı təbii ki, hansı olar? Mənfi 2 ilə 5. Növbəti suala baxaq. Yenə modul bərabərsizlik verib, amma bu səfər böyükdür. O, bu səfər böyükdür deyəsən. Deməli, modul bərabərsizliyi necə həll edirdik? Yenə təkrarlayaq. 5 minus 2x-ı bir dəfə olduğu kimi yazıram. Bir dəfə də yazıram 5 minus 2x kiçikdir 1. Burada yazıram mənfi 2x böyükdür. 1-dən 5 çıxaram mənfi 4. X mənfiyə böldüyüm üçün, işarəni dəyişəcəm. Mənfi 2-yə böldüm hər tərəfə. Mənfi 2-ni mənfi 2-yə böldüm 1 yazılmır. Mənfi 4-ü mənfi 2-yə böldüm 2. Birincinin aldım. Burada da mənfi 2x kiçikdir. 1-dən 5 çıxaram eləyər. Nə oldu? Eyni şey oldu. Aa, burada mənfi 1 qoymamışam. Mənfi 1-dən 5 çıxaram eləyər mənfi 6. Yenə hər tərəfi mənfi 2-yə böldüyünə görə x böyükdür olar 3-dən. İndi ədəd oxu qeyd eləyək. 2, 3. 2-dən kiçik almışam. 3-dən böyük. Deyir ki, bərabərsizliyin həll olmayan natural ədədlərin cəmi. Bunun həll olmayan natural ədədləri hansılar olar? Elə 2 ilə 3-ün özü. Bunların cəmi eləyəcək 5. Sonra növbəti sual. 10 nömrəli sual. Kiçikdir 2-nin üstə gəlinsin 4, kiçikdir 18. 2 qat bərabərsizliyinin tam həllərinin cəmi. 2 qat bərabərsizlikdə necə eləyirdik? Bu müsbət 4-ü həm sola keçirdirdim, həm sağa. Bu tərəfə keçirəndə 8-dən 4-ü çıxaram, 4 qalar. Kiçikdir 2-n, 18-dən 4-ü çıxaram, eləyər 14. 2 ilə n-in arasında vurdulma olduğuna görə hər tərəfi 2-yə bölərəm. Qalar 4, 2, kiçikdir n, kiçikdir 7. Tam həllərinin cəmini soruşur. 2 ilə 7 arasında tam həllər hansılar olar? Bunların cəmini soruşur. 7, 11, 18. 11 nömrəli suala baxın. 3 minus pi, x plus 5, kiçikdir 0. Bərabərsizliyinin 0-dan kiçik tam əllərinin sayı. Biz surətə baxırıq ki, biz bunun işarəsini təyin edə bilərik. 2 dənə nisbətin cəmi 0-dan kiçikdirsə, ya müsbəti mənfiyə bölüb, ya da mənfini müsbətə bölüb ki, 0-dan kiçik bir ədəd alıb. Mən bunun işarəsini təyin edə bilərəm. Pi bilirik ki, təqribi qiyməti 3,14 qəbul edilib. 3-dən 3,14-ə çıxanda mənfi ədəd alaram. Onda sürəti, bildim ki, sürət mənfi ədəddir. Deməli, aşağı müsbət olmalıdır ki, mənfini müsbətə bölüm, mənfi alım cavabı. Deməli, x üstə gəl 5, böyükdür 0 olmalıdır, yəni müsbət. Buradan x böyükdür, mənfi 5 olmalıdır. 0-dan kiçik tam həllərinin sayı. Mənfi 5-dən böyük tam həllər hansılardır? Bax, mənfi 5-dən böyük almışam, gedir amma burada. Burada da bir dənə 0 var. 0-dan kiçik tam əllərinin sayı mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5. Mənfi 5-i almır, çünki məxrəc 0 ola bilməz. 5 dənə tam həlli olacaq. İndi növbəti suala baxın, 12 nömrəli suala. X minus 3. Ən kiçik tam həllini tapın. İndi baxırsınız, kök 6 ifadədən mənfi çıxmadığına görə, cüt dərəcəsindən mənfi çıxmadığına görə bu müsbətdir. Deməli, bu da müsbət olmalıdır ki, müsbəti müsbətə vuranda 0-dan böyük bir ədəd alın. Bunu 0-a çevirən qiymət 3-dür və yaxud da belə yazaram. X minus 3 böyükdür bərabərdir 0, buradan X böyükdür bərabərdir 3 alaram. Bunu saxlayıram qırağda və digər yandan da mən bilərəm ki, kök 6 ifadə mənfi olmur, yəni X-in kvadratı minus 6, x üstə gəl 8 həmişə böyükdür, bərabərdir, 0 olmalıdır. Viyyətə görə tənliyin köklərinin cəmi 6-dır. Hasili 8 isə bunlar yenə eləyər 2 və 4. Yenə ədəd oxu qeyd edəyərəm. Biraz böyüyün qeyd edeyim ki, hamısını yazacağım. 2-ni qeyd edeyim, 3-ü qeyd edeyim, 4-ü. Deyir, 3-dən böyükdür, bunu almışdım. 2 ilə 4 arasında intervallar dairim. Buradan 0 versən, bura müsbət olar, bura mənfi, bura da müsbət. Deməli, mən bu bərabərsizliyimin həllər çoxluğu bu müsbət olar, bir də bu müsbət. Hamısının kəsişdiyi nöqtə hara olar? 4-dən müsbət sonsuzluğa. Fikir verin, hamısının kəsişdiyi 4-dən müsbət sonsuzluğa.
Bərabərsizliyin ən kiçik tam həllini soruşur. 4-ü alırmı? Bəli, alır. 4-dən müsbət sonsuzluğa və 4-ü alırsa, bu bərabərsizliyin ən kiçik tam həlli olaraq 4. Yox, əgər burada bərabər işarəsi olmasaydı, 4-dən müsbət sonsuzluğa olsaydı, cavab alsaydım, burada ucu 5 götürəcəydim. Mötəzəni də belə avalini qoyacaqdım. 13 nömrəli sual. Bərabərsizliyin ən böyük tam həlli. Fikir verin, hasildir sıfırdan kiçikdir, yəni mənfədətdir. Bu, onsuz da müsbətdir. Bunun mənfə olma ehtimalı yoxdur. Səbəb, x-in kvadratıdır. Mənfi də versən müsbət eləyəcək, plusda üstünə 9 gəlirəm. Ona görə bu getdi. Deməli, bu müsbətsə bu mənfə olmalıdır. X minus 1 kiçikdir, 0 olmalıdır. Buradan x kiçikdir, 1 olur. Ən böyük tam həlli. 1-i də almır. 1-dən kiçik ən böyük tam həll hansı olar? Təbii ki, 0. 14 nömrəli. Deməli, bunu iki cürə həll eləyəcəm. Biri, hər tərəfi kvadrata yüksəldərik. Onlar x minus 2 kvadratla kök gedər 9. X kiçikdir, 9-un üstünə 2, 11-dən. Digər yandan da bilirəm ki, kök 6 ifadə həmişə 0-dan böyükdür, bərabər olmalıdır. X böyükdür, bərabərdir, 2. Ədəd oxu çəkərəm, 2 ilə 11-i qeyd eləyərəm. 2-ni alır, qaralanmış nöqtə, 11-i almır. 2-dən böyük. 11-dən kiçik. Hər ikisinin kəsişdiyi nöqtə təbii ki 2 ilə 11 olar. 2-ni aldı, 11-i almadı. Tam həllərinin sayını soruşur yenə. Yenə tam həllərinin sayını soruşursa 2-dən başlayacaqsınız, sayacaqsınız 10-a kimi və yaxud da ki bayaqki düsturla. İndi buna fikir verin. Bir boş dairələnib, yəni içi qaralanmayıb, yəni 1-i almır. 1-dən kiçik olmalı cavab. Mənfi sonsuzluqdan gəlməlidir, 1-də dayanmalıdır. A variantı. Niyə görə? Hər tərəfi 3-ə bölsəm, x kiçikdir, 1 olar və 1-ə almaz. İkincidə 0-dan kiçikdir, amma 0-ı alır. Baxın, hər tərəfi 4-ə bölsəm, 0-dan kiçiyə ədəd alaram. B variantı. Burada bunu alıb yaza bilmərəm. Çünki burada 0-ı almır. Burada boş nöqtə olmalıdır. Amma burada qaralanmışdır. Niyə görə? Altından xətti var. Üçüncüdə 1-dən kiçik olmalı cavab, amma 1-ə alır. Altından bərabər işarəsi olmalıdır. Alır 1-i. D variantına baxın, 1-ə alır. 4-ü hər tərəfi 4-ə bölsəm, x kiçikdir, 1 olar. Bu qədər testlərimizin həlli.